Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Niyaməddin Əhmədovun Bakı Ağır Cinayətlər Məhkəməsində növbəti məhkəmə prosesi keçirilib. Məhkəmənin geçişi ilə bağlı onun vəkili Zübeydə Sadıqova və hüquq müdafiəçisi Zəfər Əhmədov münasibət bildirib. Vəkilin sözlərinə görə istintaq materiallarına baxış keçirilib, lakin istintaq müddətində onu vəkil kimi tanımayıblar. Təfərrüatlar video reportajda. Bir gün artıq sənədlərin tədqiqinə keçmişdi və bəzi sənədlər var ki, o orada Niyaməddin barəsində pozuntuları yol verildiyi açıq-aşkar oldu. Açıq-aşkar müdafiə hüququ pozulmuşdu, açıq-aşkar orada müddətlər və saatlar üst-üstə gəlmirdi. Elə yeni başladıq. Yəni bu dəqiqə indi sənədlərin tədqiqi gedir. Ayın 15-i saat 15:00-dan başlayacaq artıq məhkəmə prosesi. Çünki Niyaməddin Əhmədova aid 3 cild iş var, sənəd var və o sənədlərin tədqiqi gözlənilir. Üstəlik işin içində video disklər, disk var bir dənə, yəqin ki, diskədə baxış keçiriləcək. 15 aprel 2020-ci ildə Niyaməddin Əhmədov inzibati qaydada həbs olunub və 28 apreldən başlayaraq artıq o Dövlət Təhlükəsizlik Xidmətinə etap olunub və həmin vaxtı da o şahid kimi dindirilir. Mən, o, siz elanda da eşitdiniz yəqin, mənim orderimdə işin içində olub, mən onu vəkil kimi tanınmışam Dövlət Təhlükəsizlik Xidməti tərəfindən. Lakin şahid kimi dindirmək protokolunun heç birində mənim imzam yoxdur, çünki mən dəvət olunmamışam. Sizin həm də iş materiallarında orderiniz olaraq təqsirləndirilən şəxs qismində saxlanması barədə də... Bəli, indi 15 may 2020-ci il protokolu elan olundu. Düzdür, o çox az, yəni çox natamam elan olundu. Növbəti prosesdə davam edəcək. Orada da, məsəl üçün, mən Niyaməddinin vəkili olaraq həm inzibati həbs müddətində orderim var, həm Dövlət Təhlükəsizlik Xidmətinin araşdırması zamanı mənim orderim olaraq. Mənim iştirakim təmin olunmuyor və 15 mayda indi hakim elan etdi, özünüz də gördünüz, 7 saat şahid kismində dindirilir. İndi növbəti artıq məhkəmə prosesində həmin protokolun elan edilməsi davam edəcək və orada o hansı pozuntular ki biz əvvəlcədən deyirik, həmin vaxtı elan edəcəm. Niyaməddin deyir ki, biz evə ona görə getdik ki, mənim evimə qurğu qoyublar, nəsə cihaz qoyublar, onu dinlənilir və dinlənilərkən o elə AXCP üzvlərdən kimsə Əmin Səlimov səbəbdir. O ilə nəsə danışıqla onu dinlənilir. Orada o deyir ki, mən sənə bir eynək verəm. Yəni, sadəcə bir eynək. Elə olub, onlar getmişlər evə axtarış aparmağa. Yəni, düzdür, heç kəs əsaslandırmayıb evə, şahidin evinə baxmağa nə ehtiyac var. Amma Niyaməddin də açıqlama verir ki, həmin səs yazılarından sonra onun evinə axtarışa gedirlər. Ortada da heç bir məhkəmə qərarı yox idi, heç bir təxirə salınmaz halı yox idi ki, məhkəmə qərarı olmadan şahidin evini axtarış aparmasın. Elə o Dövlət Təhlükəsizlik Xidmətində ola-ola Niyaməddin özü ərizə yazmışdı ki, mən etiraz etməyəm, mən evimdə baxış keçir, axtarış keçirə bilərsiniz. İlkin Niyaməddinin həbs olunması sənədləri, hansı ki, orada müdafiə hüququ pozulub, vəkilin iştirakı təmin olunub, əsas o sənədlərin tədqiqini xahiş edəcəm. Və bəzi video disk var orada, orada Qabil Məmmədovun çıxışı ilə bağlıdır, hansı ki orada Niyaməddin Əhmədovun heç bir əlaqəsi yoxdur, amma iş materiallarını daxil edilir. Gözlənilir ki, ona da baxış keçirilsin. Bugünkü mərhələ sənədlərə baxış idi və sənədlərə baxışda hələ ki 2020-ci il iyun ayının 24-dünəcə olan sənədlərə baxıldı. Belə çıxır ki, bundan sonraki mərhələrdə də hələ ki sənədlərə baxış olacaq. Və həmişəki kimi bu gündə heç bir yeni fakt, yeni dəlil ortaya qoyulmadı. Yəni, əsas bizi narahat edən sual ki var, Niyaməddin Əhmədova verilmiş əsas ittihamın əsası, onu bu gündə biz müəyyən edə bilmədik. Yəni, bu gündə heç bir sübut olunmadı ki, hətta deyildi bu gün ki, orada ittihamda belə bir bənd var ki, deməli, siyasi məhbuslar üçün göndərilməyinə baxmayaraq, həmən pul vəsaiti terrorun maliyyələşdirilməyinə sərf olunur və həmən andan da Niyaməddin Əhmədova həmən 214-cü maddə verildi. Amma bundan sonra heç yerdə göstərilmir ki, o hansı terrordur, hansı terrorçulardır, bu maliyyələşdirilmə necə olur, kimə gedib, bunlar haqqında heç bir sübut, dəlil nə indiyə kimi qoyulmayıb, nə də bugünkü mərhələdə yox. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.